Səhiyyə sahəsində çox ciddi islahatlar aparılır və ümid edirəm ki, hər halda qərar qəbul edilib ki, gələn ildən biz icbari tibbi sığorta sisteminə keçəcəyik. Biz bir neçə şəhərdə pilot layihələri icra etdik və bu layihələr çox müsbət nəticə verir. Həm vətəndaşlar razıdırlar, həm tibbi xidmət yüksək səviyyədə göstərilir, səhiyyə sahəsində şəffaflıq bu şəhərlərdə tam təmin edilib və deyə bilərəm ki, beynəlxalq maliyyə qurumları, ilk növbədə Dünya Bankı, bu yaxınlarda onların nümayəndələri ilə mənim görüşüm olubdur, bunu çox yüksək qiymətləndirirlər. Hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı bunun faydasını görəcək. Bu çox ciddi bir islahatdır, sadə məsələ deyil. Bəzi ölkələr illər boyu bu islahata doğru gedirdilər, bunu əldə edə bilməyiblər. Ancaq biz nisbətən qısa müddət ərzində bütün lazımı sənədləri hazırladıq və səhiyyə sahəsində çox ciddi dönüş yaranacaq. Nəzərə alsaq ki, keçən dövrdə biz bütün şəhərlərimizə müasir xəstəxanalar, diaqnostika mərkəzləri tikmişik, yəni infrastruktur mövcuddur.